Xüsusilə də may ayının sonlarında və iyun ayının ilk günlərində Qafqazın həm şimalında, həm də Qafqazın cənubu Azərbaycan arasında hava şəraitinin may ayının sonları üçün xarakterik olmayan bir dərəcədə tez-tez qeyri-sabit, dəyişkən və bir qədər də mövsüm normalları ilə müqayisədə sərin və dağlıq ərazilərdə isə soyuq keçməsi, hətta bəzi dağlıq ərazilərdə may ayının 29-u 30-unda qar yağması ehtimalları belə var. Bu barədə daha ətraflı birbaşa page və radar məlumatların təlləri əsasında canlı hava təlləri kanalda yayınlanacaq. Mayın 28-dən başlayaraq isə Qərbi Rusiya ərazisindən mövsüm üçün xarakterik olmayan sərin hava dalğasının Aralıq dənizindən daşınan rütubətlə, Xəzər dənizindən daşınan rütubətlə və cənub-şərqdən Hind okeanı dipolu ilə birləşərək Qafqazda, troposferdə ciddi bir qeyri-sabitlik yaradacaq. Yəni bu proseslərə daha da geniş olaraq nəzər salsaq biz görərik ki, artıq may ayının 27-si və 28-cində Qərbi Avropada, yəni xüsusilə də Fransa, İspaniya, Böyük Britaniya və Almaniya ərazilərindəki hava sahəsində, orta troposferdə, atmosfer təzyiqində bir xeyli artım gözlənilir. Bu da Qərbi Avropada troposferin orta və aşağı qatlarında antisiklon bloklanmasına səbəb olacaq. Lakin Avropanın şimal-şərqində və xüsusilə də Qərbi Rusiya ərazisində isə həm aşağı troposferdə, həm də orta troposferdə atmosfer təzyiqində bir xeyli azalma gözlənilir. Bu proseslər nəticəsində artıq bu sistemin, xüsusilə də bu antisiklonun gətirdiyi hava axınlarından siklonun gətirdiyi hava axınları, yəni antisiklonun, Qərbi Avropadakı antisiklonun sağ qolu və Qərbi Rusiyadakı siklonun, ekstratropik tipli siklon sisteminin sol qolunun gətirdiyi mövsüm üçün xarakterik olmayan sərin və bir qədər də soyuq atmosfer cərfəsini Aralıq dənizindən daşınan rütubətli hava axınlarından və Hind okeanı dipolu ilə birləşərək Qafqazda ciddi, qeyri-sabit bir atmosfer prosesine səbəb olacaq. Artıq bu proses may ayının 28-29-dan başlayaraq Azərbaycan arasında açıq aydın hiss olunacaq. Yəni mövcud qeyri-sabit hava şəraitinin mayın 28, 29 və 30-da bir qədər də daha da güclənməsi nəticəsində yağıntıların leysan xarakterli intensiv güclü, hətta aramsız olması ehtimalları var. Dolunun diametrinin iri dənəli yağması gözlənir. Çünki artıq mayın 28 və 29-dakı bu mövsüm üçün xarakterik olmayan sərin hava ilə rütubətli və isti hava dalğasının Qafqazda bir-birlərinə toqquşması nəticəsində şiddətli topay yağış buludlarının və supersel buludların aktiv inkişafı gözlənilir ki, bu da ciddi bir, yəni dünya praktikasında ciddi xüsusi təhlükəli hidrometeoroloji proseslər kateqoriyasına aiddir bu tip sistemlər.